Nakamda. Qaydanın pozulmadığını bildirmişdi. David Volkov qapqaşını ötürmə. Lakin James Harden-i toxunuş edə bilmədi. Az öncəki hücumun təkrarı. Amin Seydiyev ona dəstək verir. Raftdan irəli ötürmə. Sabian Lilay toxunuş etdi. Bəxtiyar Həsənalızadə. Amin Seydiyev, Kamal Mirzəyev müdaxiləsi var. James Harden-in zərbəsi top qapıdan yan keçir. Qəbələ komandasında bugün sən də hücum bölgəsində bir neçə əsas heyət üzvünün çıxış etmədiyini görürük. Bunların arasında təbii ki, Atakar Alaveli, Steven Manros. Qurlamaqlar və hesab açılır. David Volkov məsələ bizim danışdığımız bir anda topu qapıdan keçirir. Qəbələ 1-0. 2-ci qolunu vurur Qəbələ forması ilə. Bu da epizodun təkrarı. İti bucaq adlandıra biləcəyimiz bir məqamda qapıya zərbəsini indirir və Kamal Bayramova toxunuş olsa da topu dəf etmək mümkün olmadı. İrəli ötürməyə Sadio Tonkara topu yaxşı saxlayır. İrəliyir cənub meydançasında da Tonkara. Tonkaranın zərbəsi. Ancaq Dimitri Bezatosunun düz top üstünə getdi. Bu da epizodun təkrarı. Tonkar istiqamətini ötürmə ideal alınır. O da öz növbəsində cərim meydançasında gözəl hərəkətlər. Daha sonra isə qüvvətli zərbə. Top Bezatosunda qaldı. Vüqar Mustafayev. Radovayeviç. Top itirildi. İndi Qəbələ komandası. Rekbek cümdə yaxalaya bilər. Sabian Lilay. Ötürməsi yaxşı alınır. Qapı qarşısına James Harden-i 2-0. James Harden-i əks hücumu yekunda qolla tamamlayır. Təkrar izləyirik. Ötürmə anında oyundan kənar vəziyyət yoxdur. Asif Məmmədov hərəkətləndi. Harden-i gördü o da. Hücumu qolla yekunlaşdırır. Samir Abbasov isə kənardan Kamal Mirzəyevi nəyi gözləyirsən irəli ötür deyir. Tonkara əla fırlandı yerində. Tonkaranın ara ötürməsi yenidən Tonkaranın önünə doğru və zərbəsi gol. Sadio Tonkara özünü təşkil etdiyi hücumu məsələ özü deyə yekunlaşdırır. Qəbələ 2-1. Əla şəkildə yerində fırlandı. Döndü qapıya doğru. Tonkara divar ötürməsi və daha sonra da əla zərbə ilə qapını dəyək nişan aldı. 75-ci dəqiqə tam olub, 76-cı dəqiqə James Harden-i gəlir. Harden-in zərbəsi Kamal Bayramovda qaldı top. Delor Mütəllimov. Bəhlul topu kənarlaşdırır. Son hücum cəhdi zirədə. Sadio Tonkara. Qapı qarşısında ötürmə Anar Nəzirov. Topa yələnir. İnqilab Məmmədovun fiti səslənir və Qəbələ zirə qarşılaşmasında meydan sahibləri 2-1 qalib gəlirlər.